Amerika Birləşmiş Ştatları ordusunun yeni yaradılan hissəsi kosmik qüvvələr ilk peyk buraxılışını həyata keçirib. Rabitə peyki texniki nasazlıqla əlaqədar 80 dəqiqə ləngimə ilə buraxılıb. Nasazlığa baxmayaraq buraxılışın uğurla keçdiyi deyilir. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları kosmik qüvvələri prezident Donald Trump'ın qərarı ilə 2019-cu ilin dekabrında təsis edilib. Amerika Birləşmiş Ştatları ordusu üçün 2020-ci ildə nəzərdə tutulan 738 milyard dollarlıq büdcənin 40 milyon dolları kosmik qüvvələrə ayrılıb.